Gəl ayağımı biraz oxala. Mən sizin nökəriniz əm? Sən deyəsən dəl olursan. Mən eləyəm. Sənə kimsə yaxınlaşanda mən dəliyə dövürəm. Arvadı da, çox fərsiz arvadı. Əlindən heç bir iş gəlmir. Onu görəndə elə bil başıma cin vurur. Kirayə evə köçsəydik daha yaxşı olardı. Biz Cahangirin arvadına nə pisliyə eləmişik ki, bizdən o qədər zəhləsi gedir. Mən də ona təəccüb eləyirəm. Mən o donoru harada olursa olsun tapacam, inan mənə, yaxşı? Əgər əri böyrəyini vermirsə, küçədən kimsə gəlib böyrəyini verəcək? Verməyəcək, satacaq, bu da alacaq. Onu necə razı salacaq? Onunla danışacaq, qalib. Mən sadəcə gedib onların gözünün içinə baxmaq istəyirəm. Dedi ki, nə olur olsun, onu burada bacardıqca çox saxlamalıyam. Yoxsa hər şey pis olacaq. Cəmilə xanım, evdəsənsə zəhmət olmasa qapını aç. Əminin halı pisləşdi. Dərmanları götürməliyik.